Azərbaycan televiziya kanalları 4 qrupa bölünürlər. Azərbaycan meyilli, Rus pərəs, Türk tərəf və hələlik gizlənməyə üstünlük verən Molla rejimi agentləri susurlar. Pusurlar, məqam axtarırlar. Yatmayıblar, özlərini yuxuluğa vurublar, tülkü kimi. Azərbaycan meyilli aparıcılar kişilik rəmzidirlər. Rus pərəslər dişilik rəmzidirlər, türkçülər qeyrət rəmzləridirlər, İranlılar isə şal, niqab, çadır altında gizlənib özlərini yuxuya vuranlardır. Maska altında gizlənib mövqə gözləyən nə şapda, nə də şubda olan qüvvələr də var ki, ən qorxulu mövqədədirlər. Gücə əylirlər, hansı qrupun üstün gələcəyini gözləyirlər. Bu tərəzi pərsəndləri sapı özümüzdən olan baltalardır. Allah köklərini kəssin. Amin, inşallah.